Gözel deniz kənarı kurortumuzun ve yaşayış kompleksimizin bütün həvəskarlarına hoş gün. Bugün biz şəhərin mərkəzində yerləşən yeni açılmış satış ofisindeyik. Haradaki Sibris Resort'un parlak şəkildə göstərilmiş maket qoyulmuşdur. Baxın, Sibris'in arazisi nə qədər böyükdür? Bu 350 min kvadratmetrdən çox yaşayış sahəsidir. Yaşıllaşdırma isə 21 hektara qədərdir. Hər gün burada 15 layihənin tikintisi sürətlə gedir. 8000'e yaxın sakin yaşayır. Sakinlerimizin istirahəti üçün 14 hovuz ve 2 kilometrlik çimərlik sahəsi var. Burada siz müxtəlif mətbəxlərin ləzzətli yeməklərindən həzz alın ve en yaxşı kokteylleri dada bilirsiniz. Çünkü ərazidə ondan çox restoran ve bar mövcuddur. 300 nəfərdən ibarət qayğıkeş heyyat isə sizə 24 saat xidmət göstərməyə hazırdır. Sibris şəhər daxilində şəhər prinsipinə əsaslanan dinamik inkişaf edən layihədir və bu yalnız başlanğıcdır.